Bərdədə qoyun oğruları tutulub. Rayonun Hacalı kəndində bir neçə gün əvvəl qoyun oğurlayan gənclərdən ibarət dəstə tutularaq istintaqa təhvil verilib. Oğurluq edən şəxslərdən biri heyvan sahibinin qardaşı oğlu Namiq Musayevdir. İstintaqa ifadəsi zamanı Namiq Musayev əmisi oğlu ilə ədavəti olduğunu və bu səbəbdən də əmisinin heyvanlarını oğurladığını deyib. O, əmisinin heyvanlarını Elşən Hidayətzadə və Sərvər Nəcəfov adlı şəxslərlə əlbir olaraq oğurlayıb. 3 fevral 2016-cı tarixdə Bərdə rayon Hacalı kənd sakini Famur Musayev Bərdə rayon polis şöbəsinə ərizə ilə müraciət edərək bildirmişdi ki, həmin gecə ona məxsus olan 96 baş qoyun və quzuları oğurlamışdır. Faktla bağlısında bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi vərəqəsində aparılmış, seçilmiş əməliyyat sınaq tədbirləri nəticəsində cinayət törətmiş şəxslər Elşən Hidayətzadə, Namiq Musayev və Sərvər Nəcəfov polis əməkdaşları tərəfindən tutularaq istintaq bölməsinə təqdim edilmişlər. Həmin şəxslər barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə həmin şəxslər təqsirləndirilən şəxslərə cəlb edilərək barələrində həbs qətimi cəzası seçilmişdir. Saxlanılan şəxslər məsuliyyətə Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində həbs qəti imkan tədbiri seçilib. Hazırda polis əvvəllər məhkumluğu olmayan dəstə üzvlərinin digər cinayətlərin iştirakçısı olub-olmadığını araşdırır. Gülər Quliyeva, Şamxan Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.